Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, bir yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bu çəkiliş, bu işləri görməklə çəkiliş etdiyimiz ailənin probleminin istimaləşməsinə dəstək olursunuz. Əziz və dəyərli dostlar, bu günləri biz Ağdam rayonunun Baharlı qəsəbəsində Sevil ananın müraciət əsasında gəlmişik. Xatırladım ki, Sevil ananın iki övladı döyüşlər zamanı yaralanaraq qazi olmuşdur və qazi olmaqlarına baxmayaraq müalicədən sonra yenidən hər bir xidmətlərini davam etdirirlər. Amma ad familiyanızı deyin zəhmət olmasa. Behbudova Sevil. Biz möhkəmləşəcək. Behbudova Sevil. Baharlı qəsəbəsi. Bəli. Neçə nömrəli evdir? 250. Ağdam rayonu Baharlı qəsəbəsində yaşayan məcburi köçkün, iki oğlu 2-ci Qarabağ müharibəsi qazisi olan Sevil Behbudova evinin qəzalı vəziyyətdə olması ilə bağlı müvafiq orqanlara müraciət etsə də, buna məhal qoyan olmayıb. Sevil Behbudova artıq 1 il 9 aydır qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə, mənzil istismar sahəsinə müraciət edir. Evinin yaşamaq üçün yararsız vəziyyətdə olduğunu deyən şikayətçi, hər iki qurumun bu barədə məlumatlı olduğunu, lakin kömək etmək istəmədiklərini bildirib. Telefon nömrəniz neçədir? Yadımda deyil. Amma mən qeyd eləmişim orada, yəni ki, maraqlandısalar. Sizin eviniz müharibədən sonra bu vəziyyətə düşüb, eləmi? Yox, müharibədən qabaq da olmuşdu. Aha. Gəlb remonta zada gələndə qaçqın qoluna. Yəni düzgün remont eləməmişdi, onların da özləri gəlb yoxlamışdı. Aha. Müharibədən sonra top düşdü bu qonşumuzun evinə, özü qapımıza, qapımıza yeri də var. Ora düşəndən sonra belə oldum. Hər tərəfə də müraciət eləmişik. Aha. İcraya müraciət elədik, qaçqın qoluna müraciət elədik. Hə. Qaşqınqovu göstər. Hə, qaşqınqovu biraz gözü qoy, göstər göz qabağındadır. Deyir, çöldə bir yaxşı çəkin. Bax, çöldən işıq düşür, gün düşür. Çöldən gün düşür, görün neçə santada irəli gəlibdir. Mən bu bayrağı qoymaqda dünənlər mənim uşağımın yanına adamlar gəlmişdi bu daha. Bax. Burdan bir baxın, Allaha and olsun. Mən oradan kəldənkələ, zat, mən dərman qoymuşdum. İstənilən vaxtı keçə bilər də, bəli. Mən onu çəkmişdim də, onu da verə bilərəm. Yeri gəlsə onu da verə bilərəm. Bu da qapımız. Bax, bu qışı, bax. Bax, çəkin yaxşı. Yəni, bax, mən harada müraciət eləmişəm, qaçqın qoluna da keçmişəm. Qapıların pəncərələri bağlanmır da. Bu deyil o. Baş, nə, qışı mən belə keçmişəm, qazı da yandırmışam, özə deyiblər, qazidir. Sən qazını evi yoxdur problemdə, qazın bunun hesabına yandı, indi mənlə polis deyilir. 190 neçə manat bir pelə vermişəm, ödəyə bilmək. Deyir nə, qızım madım istəsən, kör oğlum da istəsən. Yəni, istəyir də vermədir. Onda oğlum əyəli kipsdə yatırdı. Gətdim gecə günüz, elə qışın günüydü də, o vaxt noyabr ayıydı. Bu da var, göz qabağındadır. Nə pəncərə möhkür, qabaqdan da qış gəlir. Mən hara müraciət edirəm. 1 il 9 aydır. Mən hara müraciət edirəm, Allah qəbir, gətdim qaçdın komada getdiyimi bu evlərimizin evlər idarəsinə. Rayondaşı mənzil istismar sahəsi rəisi, Vali Abdullayev. Getdim onun da yanına, dedi ki, mən də döyüşmüşəm. Gedin gözdən, növbəniz gələndə, birinci növbədə sizsiniz. Bir ildir. Jekil müdürü sizə dedi ki, Jekil müdürü Vali Bəli. Soruşmadın, harada döyüşmüşsən? Da, o mənlik deyil, mən evimin problemini həll eləyirdim, harada döyüşüb. Mən də o uşağımla getmişdim, elə qazı uşağımla getmişdim. Dedi, get, ha, bax, növbən gələrsə, bura nə növbə, bax, keçən ildən bəri. Bu deyək, bax, neçə ay bundan qabaq, hamısı qabarıq olur, deyək, baxın, deyək, ma deyək ki, tərpətməyin, bu da, deyək, hamısı əynlə bəri gəlir. Gözüm, göz qabağında olan şeydir, gör neçə santı, gör neçə santı gəlir, bax, kubik gəlir, hələ çöldən də göstərə bilərəm ki, künçdəki kubik, bu da, baxın da, künçdə kubik dayanmır günöyrənin üstündə, təbəlinin üstündə durmur, bax, hamısı gəlir. Bir oranı çək qədər qalım, oranı çək deyək, torpağa bax, torpaq nətər yumurub. Mənim qonağım gəlir, uşağım xəstədir, hamısı hərbidən gəlir, qış ayı hərbidən gəlir. Buna bax, bax, təsadüfən bax, araya bax, arılar deyək, oradan yuvadan bax, deyək, burasında yuvadan tökülür. Bu qışı ocaq yanıb, arılar istəyə nətər tökülürsə bura, öldürməkdən mən onu çəkmişdim, çəkmişdim onu. Bəs siz gəlib yoxlayan plan olmuyor, dana? Yox, yox. Heç gəlb yoxlamaq, bu 19 ayda gəlmək. Yox, yox, heç kim bilmir ki, bu evimdə qazi var. Bəs iki oğlun qazi. Bəs rayonun icra həkimiyyəti, heç bir rayon sovet sədri, bir icra nümayəndəsi, bir bələdiyyə, bir qapı döymədi ki, sənin iki oğlun bizim uğrumuzda. Valla ki, Allaha and olsun, istəyirsiniz mənim uşaqlarımın şəkilini də çəkin, apar gör, tanıyırsa, tanıyırlarsa, valla nə deyim, mən sizə yalan deyəm mən.
Yem kapınızı döyən olmadı. Olmadı. 19 ayda da sizi yola verirler. Valla ki, böyle əməli başlı yola verirler. Mən çünkü o kaynar xətlere zəhv vurmaq istedim. Dedim, mən gedib qalacağım yolda. Tək, mən heç aranı tanımıram. Mənim əlimdə bir qəpiyim yox. Gedib mən Bakının hansı küçəsində qalıb, hansı kaynar xətlərin, icraların qabağında qalacağım. Yəni iki igidin anası gedib hansısa subutdu, bu saat idarənin qabağında qalmağı nə bilmir. Bu saat hal hazırda da onlar öz işlərinin. Çünki mənim uşaqlarım çox vaxt razı olmadı ki, mənim adımı çəkmək üçün mən belə çəkirəm, onlar nə razı olacaq. Ona görə ki, deyib, onlar öz arzuları ilə gedir. Onlar hamı da bilir ki, öz arzuları ilə gedir. Valla, mən utanmam. İkisinin nişanlıdır, ikisinin bu aydan sonra, məhərrəmizdən sonra mənim toyun eləməliyim. Amma mən bu evlə nə tər eləyəcəm bilmirəm. Ya mənə ayrı ev versinlər, köməkini eləsinlər, ya da gəlsinlər, təmir eləsinlər. Mən bir aydan sonra bura gəlin. Özə deyirlər, qaziləri hörmət lazımdır, qaziləri hörmət. Özə prezidentimizin var, qanunu var. Prezidentimizin gözəl qanunu var. Tövsiyələri var ki, yəni qazilərin dəstək durun, köməkdir. Buna deyib, bax, deşiklərdən ağırlar gəlir, Allah hamd olur, elə danışdığımızın üstünə gəlir, çıxır. Bu deyib, buradan çıxır. Buradan bir də deyib, o aradır. Mən dərman asmışdım o günləri, bax, oradan onun dərdini. Valla göz qabağında, keçim o bir otaqlara da baxın. Qapılar örtülmür, pəncərələr, bu deyib, ha, bu deyib. Top atılanda, hamıya gətdilər, adından çoxundan. Nə açılmır, nə örtülmür. Mən bu qışı, mən bu uşaqlarımı mən gəlin gətirəcəm, uşaqlarım, mən niyə eləyəcəm, bax. Bax, göz qabağımda. Hamısı əyilib, bu deyib, qapımızın başı partlayıb. Aydındır. Polumuz yatıb, polumuz təmiz söküb aşağı. Nisin istəyiniz odur ki, ya eviniz təmir olunsun, ya bir başqa evdə təmir olunmasın? Başqa evə mənə heç kim bilmirəm. Mənim dostu uşaqlarıma evlənəcək hamısı bu bir yerdə mənim nətə üç oğlum var. Üçü də burada nətə olacaq. İndi mən ona əsas mənim evimin remontudur. Təmir edəsən. Mən buradan Ağdam rayon icra hakimiyyətinə müraciət edirəm. Bildirim ki, ana mənə bir gün zəng edibdir. Mən Bərdədə o kanalın üstündə 7 mərtəbədə məcbur köçkünə şəhərcindən durub bura qədər gəlmişim. Təmənnasız. Bir kəlmə sözünə deyib ki, övladım qazidə durub gəlmişim. Mən buradan Ağdam rayon icra hakimiyyətə müraciət edirəm ki, o icra nümayəndələrinin bələdiyyələri arada bir bax, 10 addımına bir gəlib baş çəksin. Bir insanların problemlərinə məşğul olsun, onlara kömək eləsinlər. Dəstək olsun. Düzdür, biz elə hər dəfə hər şeyi icra batısında üzərində yıxmalı deyirik. Yəni, yerdərdəşi icra nümayəndələri, bələdiyyələr də az məsuliyyət daşımır. Yəni, ən azından bir vəsəli kim yox idi, bir vətəndaş kim borcudur ki, iki qazisi olan evin qapısını döymək hər bir vətəndaşın borcu olmalıdır və bələdiyyənin də həmçinin icra nümayəndəsi. Mən buradan Ağdam rayon icra hakimiyyətinə, qaçqınların və məcburi köçkünlərin işi üzrə dövlət komitəsinə, dəyərli Rövşən Rızaevdən xahiş edirəm. İki qazisi olan anamızın problemini nəzarətə götürüb öz köməkləsin. Zəhmət olmasa bir daha bir at familiyanızı. Behbudova Sevil. Baharlı qəsəbəsi Ağdam rayonu. Baharlı 252 nömrəli evdə olursunuz. Telefon nömrənizdə mən etiketləmişəm. Mən bir yerdə qalmıram. Aydındır. Əziz və dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, rəy yazın və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin probleminin istimaləşməsinə dəstək olursunuz.